Öndarımızın dediği kimi bir millet iki devletik. Biz helikopterle Azerbaycan'dan 6 saatte Dalaman havalimanına geldik. Azerbaycan halkı bu yangınlar için çok üzüldüler. Herkes öz köməyini göstermek için hazırdır. Azerbaycan halkı həmişə Türk halkının yanındadır. Her gün uçuruq səhər 6'dan akşama kimi. Biz çalışırıq və can verəcəyik. Və bu son qoyacağıq bu buna. Yangının sonuna qədər biz buradayıq. Kömək edəcəyik. İki dövlət, bir millət. Bizim borcumuzdur. İki gün öncə Azərbaycandan kardeş dövlət Türkiyəyə ormanların söndürülməsi üçün təxliyə olunduq. İki gündür burada çalışıyoruz. Çox bir zamanda söndürülməsi üçün çox ümid edirik. Tezliklə sönər inşallah.